İlk növbədə malların gömrük dəyəri düzgün bəyan olunmalıdır. Gömrük dəyəri hesablanarkən, gömrük orqanları gömrük tarifi haqqında qanunun müvafiq normaları tələbləri əsasında bu işi həyata keçirməlidir. Bunu Dövlət Gömrüyü Komitəsinin sədri Şahin Bağırov reala müsahibəsində deyib. O, gömrük dəyəri ilə bağlı ortaya çıxan hər hansı bir məsələnin komitə tərəfindən rəsmi qaydada, bildiriş formasında fiziki yaxud hüquqi şəxsə və yaxud da iqtisadi operatora təqdim edildiyini bildirir. Bu ona əsas verir ki, gömür orqanların artıq formalaşmış rəsmi mövqeyini onlar əldə edə bilirlər. Yəni ola bilər ki, onlar narazı olsunlar və yaxud razı olaraq öz fəaliyyətini davam etsinlər və adət olan gömrük dəyərinə münasibətdə gömür ödənişlərini ödəsinlər. Bu birinci hal. Amma ümumiyyətlə bu prosesin asanlaşdırılmasından ötəri. Bilirsiniz, malların kateqoriyaları, malların xüsusiyyətləri, malların istifadəsi və malların istehsal olduğu materialların arasında da fərqlər var. Eyni mal bir fərqli materiallardan istifadə oluna bilər. Bu zaman gömrük dəyəri də fərqlənir, bilirsiniz. Ona görə sərf olunan materialdan, istehsal olunan ölkədən, mənşə ölkəsindən fərqli-fərqli ölkələrdən və burada daşıma xərclərində də fərqli ola bilər. Ona görə bu bir malın özündə digər maldan fərqli gömrük dəyəri formalaşa bilər. Bəzi zaman, əsas olsun ki, bəzi sahibkarlar bunu diqqətdən yayındırırlar. Buna bir o qədər də ciddi yanaşmırlar. Amma bizim bu halda tələbimiz və istəyimiz ondan ibarətdir ki, bu çox asan həll olunan bir məsələdir. Əgər hər hansı bir malda gömrük dəyəri ilə bağlı hər hansı bir belə deyək ki, şübhə yaranırsa, gömrük orqanı tərəfindən irəli sürülən gömrük dəyəri ilə bağlı məlumat və yaxud bildiriş, bu zaman ixrac olunan ölkənin gömrük bəyannaməsinin təqdim edilməsi ilə bu məsələni çox asantılıqla həll eləmək olar. Bir çox hallarda bizim təhlillər onu göstərir ki, ixrac bəyannamələrini və ixrac bəyannamələrində göstərilən dəyəri biznes nümayəndələri göstərmədiyinə görə bu müzakirələr biraz çox vaxt alır. Dövlət Gömrüyü Komitəsinin sədri Şahin Bağırovla geniş müsahibəyə bazar günü Mişahinin vaxtında baxa bilərsiniz.